Ne için onlar təqdir edir bizi? Biz o təqdirdən niyə çəkinməməliyik? Niyə çəkinməliyik? Biz ona onun sözünü niyə qaytarmamalıyıq? Əgər biz qoyunuqsa, onlar da donquzdur. Mən İsfəndiyər Vahabzadənin qarşısında baş əyirəm. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədr müavini Polkovnik İsa Sadıkov deyib. Nəhayətində Jirinovskinin layiqli cavabının verilməli lazım olduğunu deyən sədr müavini bu adekvat cavaba görə İsfəndiyər Vahabzadəyə öz təşəkkürünü bildirib. Əgər bunu bizə kimsə deyir, biz də axır cavab olaraq deməliyik, yoxsa biz bu qoyunluğumuzu qəbul etməliyik. Ha, bu arada izleyiciler bilsin ki, Jirinovski demişdi ki, Heydər Əliyev çok varlı adamdır, onun 8 milyon qoyunu var. Bilirsiniz, bu kadar təhkir ola, bu təhkirleri kabul etmiyorlar. Jirinovski parlamentin vitri spikeriydi. Partiyanın, biz bilirik şəsəsi sirdiği için bu Kremlin Avrupa'dır, Putin'in. O deyə bilmədiyini və uzun iller arzında xalqları təhkir edir. Yaxşı, o xalq için, üzür istəyirəm, bəzilərinin xətrinə deyən o müsəbəy, o cədə-cüdələr var, evüzdən irağlar o. Gör, bunlar bu uzun illər ərzində bu xalqın kürəyini yiyərək, görün bu xalqa necə xəyanət edirlər. Bu o xalqdır ki, bizdə soyqırım törətmişdir. Onların nümayəndəsiyik. Həmən o xalqdır ki, Çiçenistan'da 250 bin Çiçen halkını məhv etmişdi, soyqırım törətmişdi. Uzun iller ərzində bu soyqırımlar törədərək, torpaqları işgal edərək, heç bir xalqlarla hesablaşmalırdılar. Bununla qurtarmayıblar, hələ indi açıq da təhkir edirlər. Birinə qoyun deyirlər, birinə mən nə bilim nə deyirlər. Da o cavablar qaytarılmalıdır, əziz nəvətələrim. Çəkinmədir. Jirinovski kimdir ki, əgər o dillə deyir, onun dili ilə onun cavabını vermək lazımdır və mən baş əyirəm İsfəndiyər bəyin qarşısında. Halal olsun, eşq olsun. Bir Azərbaycanlı balası da gözü var da. Bəxtiyar Vahabzadə, Allah rəhmət edin. Var. Bəxtiyar Vahabzadədən İsfəndiyər bəy kimilər olacaq davamçı. Bunu da görürük de Əliyevi. Atasının yolunu gedir. Ona göre de burada çekinmek lazım değil. Korkmak lazım değil. Siz özünüzü getirip tam asıl vəziyyətdə salırsınız. Ve bir gün de hemen onlar için o deyirlər o Aynur Cemal'dır ve özür istedim. Görürsünüz necə? Meşahin Ağayı. Bunlar necə peyda olmuşlar. Üzür istəyirəm, o Həsən Quludur ya, hansı qulun üzür istəyirəm, üzdən irağı. Düşüblər meydana. Nədir? Sizi onlar nə rahat edir, yoxsa bu xalqdır? Pəs, yaxşı, siz münasibət niyə bildirmirdiniz ki, o bizi təhqir edəndə? Pəs, bu torpaqların işğalı təhqir deyil. Pəs, 3000 bizim o raketlərdən zərbələr indirən onlar deyil, bu təhqir deyil. Bu qədər... Siz bu xalqın... Arasında necə yaşaya bilirsiniz? Bu xalq bunları necə düzə bilir? Əgər elədirsə, canınız yaxın, şamadanları da yığın, cəhənnəm olun, gedin, yaşayın torda.